Yayımı Baksel'in desteğiyle izleyirsiniz. 2018-ci ildə Rusiyada təşkil olunacaq Dünya Çempionatının seçmə mərhələsi çərçivəsində Baksel Arenada Azərbaycan və San Marino milli komandaları qarşılaşıb. Qarşılaşma 5-1 hesabı ilə millimizin xeyrinə başa çatıb. Təmkinə qayıdır, ötür vəsit Araz Abdullayev, istiqamətdə Araz Abdullayev cərimə meydançasına yaxınlaşır. Arazdan qapıya paralel ötürməyə uzaqlaşdırır. Almeyda gəldi ancaq onda zərbə vurmasına Servellini imkan vermədi. Qapı önünə göndərilir və Çifoli. Rani Şeydayev. Şeydayev. Özü zərbə vuracaq Şeydayevin ancaq. Bu topu da kesmir. Təkrar olaraq Əmir Quliyev. Uzun ötürmə Ramil Şeydayev istiqamətinə çatdı topu Ramil Şeydayev. Görək nə fikirləşəcək, keçə bilmədi. Xəlizadə. Abdullayev. Qapı önünə göndərildi. Baş zərbəsi və Simoncini. Qapı zərbənin məlifi. Təkrar zərbə. Həmlə davam edir. Əfram. Qapıya paralel və yenə də Əli Valli uzaqlaşdırır. Və indi Əmir Quliyev, Əfran İsmailovla oynayır. Əfran yenə zərbə indirə bilər. Rəqib futbolçu arasına girdi, amma oradan çıxmaq mümkün olmadı. San Marino komandasının əks hücum, amma hələlik hücumda çoxala bilmirlər. Şad Sadıqov topu aparır. Araz Abdullayev. Araz gəlir. Arazdan qapını göndərilədi. Zərbə aldı və qol! 1-0 20-ci dəqiqədə. Qolun təhkana baxırıq. Araz Abdullayev sol çıraqdan topu qapı önünə göndərdi və burada Şeydayev çatmır və Ərfan İsmayalov özünü getirir. Ayrıca Simoncini bu dəfə aciz qalır. Mirzəbəyov açıldı, onunla oynayır Ərfan İsmayalov yanında. Ərfandan yenidə irəli Mirzəbəyovun önü boşluğu təhlükəli üçün yaratmaq olar. Mirzəbəyov qapı qarşı ötürmə. Almeydanı zərbə salınır Abdullayev. Gol! 2-0. Araz Abdullayev. Çox maraqlıdır ki, o da seçmə mərhələdə, bu seçmə mərhələdə ilk qolunu vurdu. Ümumiyyətlə, bu iki oyunda demək olar ki, artıq maçın əsas qəhrəmanıdır. Süley 2 hissədə bir məhsuldar ötürmə və bir qolla seçilir bu oyun Araz Abdullayev. Artıq daha böyük hesablı qələbə haqqında fikirləşmək olar. Bildiyimiz bu seçimə mərhələdə ən böyük hesablı qələbəmiz Liechtenstein üzərində əldə olunan 4-0 hesablı qələbədir. Və bu göstəricini yeniləmək üçün milli komandamızın gözəl şansı var bugün. Cavid Hüseynov, Məhəmməd Mirzəbəyov, Rəşad Sadıqov. Çox ağıllı addım attı, düşünürəm ki. Richard Almeida, çünki rəqib daim onun yanındaydı və demək olar ki, gizlənib artıq ondan bir qədər cinahını dəyişməklə. Cavid Hüseynov isə hal-hazırda sol cinaha yaxınlaşıb, təmkin Xəlizadə topu qapı qarşısını göndərir və yenə də Simoncini yaxşı oynayır. İsmailov, Richard. Richard ötürməsi Şeybayevə tapılmadı və Əfran İsmailov ikinci qol ola bilər Əfran. Onu rəsmiləşdirə bilərdi. Əmir Quliyev. Cavid Hüseynov indirəliyəcək, Cavid Hüseynov. Cavid Hüseynov. Şeydayev. Şeydayevin zərbəsi. Cavid Hüseynov. Hüseynovun Əfran İsmailov isə dəqiq ötürməsi. Əfran İsmailov cərimə meydançası zərbəsi və qol! Üçüncü top. San Marino 20-sinin qapısından keçir. Əfran İsmailov bu dəfə də rəqibin müdafiəçilərin səhvindən məharətlə istifadə etdi. Simoncini, rəqib qapısını nədəsə günahlandırmaq da düzgün olmaz. Onun müdafiəçiləri belə bir vəziyyətdə zərbənin qarşısını kəsə bilmədilər. Halbuki İsmailova bu vəziyyətdə İsmailova qarşı 2 nəfər oynuyordu. Yeri gəlmişkən Cavid Selovun da ötürməsini xüsusilə qeyd etmək lazımdır. Hücumun qarşısını aldı Əfran İsmailov. Dərhal əks hücumumuz baxdı. Əfran İsmailov sevindir. Sola cizə qalan ötürmə. Şeydayev. Rani Şeydayev. Şeydayev və top qapıdan yan keçir. Rahid Əmir Quliyev. Və Rəşad Sadıqov burada ötürməyən götürə bilmir.
Grandoni topu komandasına qazandırdı. Ardından Rinaldi gedir. Rinaldinin zərbəsi çox təhlükəli gəldilər. Uzaq altılığı fikirləşmişdi. Erlan Quliyev, Richard Almeyda oynuyor. Richard Almeyda Təmkin Xəlilzadəyə doğru ötürməkdir. Təmkin Xəlilzadə Qara Qarayev. Qarayevdən çarpaz ötürmə. Araz Abdullayev. Arasında Palaysi var. Araz gedir. Cərimə meydançası daxil oldu. Əmir Quliyev. Richard. Çevirdi sola. Xəlilzadə. Qapı önünə göndərilən top və burada. Avtogol. Fərqli rakursdan təkrar izləyirik. Hücum davam edir sol tərəfə. Qapı qarşısına top ötürülür və San Marino komandası. Bəli, hesab 1-4. San Marino komandasının demək olar ki, bu görüşdə hətta bir xal qazanmaq ümidi də yoxdur bəlkə də, amma vurduqları o qolu bax bu cür qeyd edirlər. Bir daha baxırıq təkrara, boş qalmışdı. Və mövqeyini itirən futbolçu kim idi? Çox maraqlıdır. Tərlan Quliyev yüksəlsə də topa zərbə endirə bilmədi. Üç futbolçu var topun gerisində. Rəşad Sadıq. Rəşad Sadıq ama zərbəsi və gol! Kapitan Rəşad Sadıq. Rəşad Sadıq. Hazırda bütün arena Rəşada dəstək verir. Həqiqətən də ötən oyunda, Norveçlə oyundan sonra bu dəstəyə Rəşad Sadıqovun ehtiyacı var idi fikrimcə. 5-1. Richard. Mirzəbəyov, Almeyda. Və bitdi. Montenegrolu hakim Nikola Dabanov için final fiti səslərində Azərbaycan milli komandası San Marino yığması üzərində 5-1 hesablı inamlı qələbə qazanır və hesabındakı xalların sayını 10-a çatdırır.